Prezident İlham Əliyev Dövlət Ümumi Təhsil Müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin, həmin müəssisələrin direktor və direktor müavinlərinin, habelə gənclərin çağırışa qədər ki hazırlıq rəhbərlərinin aylıq vəzifə maaşlarının fevralın 1-dən orta hesabla 10% artırılması haqqında sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə dövlət peşə təhsili müəssisələrində çalışan bilik və bacarıqlarının diaqnostik qiymətləndirilməsi aparılmış müəllimlərin, gənclərin çağırışa qədər ki hazırlıq və fiziki tərbiyə rəhbərlərinin, idarə etmə və təlim fəaliyyəti ilə məşğul olan işçilərin aylıq vəzifə maaşları da fevralın 1-dən orta hesabla 10% artırılıb. Prezident Mədəniyyət Nazirliyinin strukturuna daxil olan regional mədəniyyət idarələri əsasında Azərbaycan Respublikasının iqtisadi rayonlarının bölgüsünə uyğun olaraq regional mədəniyyət idarələri yaradılması ilə bağlı sərəncam da imzalayıb.